Qubada çörəyin qiyməti artıb, bu da sakinlərin narahatlığına səbəb olub. Quba rayonunda bir neçə gündür ki, çörəyin qiymətində artım müşahidə olunur. Sakinlərin sözlərinə görə qiymət artımı onların daha çox istifadə etdikləri zavod çörəyinə edilib. Belə ki, əvvəllər 40 qəpiyə alınan çörək indi 50 qəpiyə satılır. 2 gündür müşahidə eləmişik. 2 gündür. Əvvəl neçə alırdınız? 40 qəpiyə alırdı. İndi neçə alır? 50 qəpiyə alır. 3-4 gündür, 5 gündür belə. Çörək 40 qəpiklik çörəyə 50 qəpiyə satırlar. Bəs qiymət artımı çəkiyə necə öz təsirini göstəribmi? Elə bu məqsədlə mağazalarda satılan çörəklərin çəkisini ölçdük. Market sahibləri müsahibə verməsə də bildirdilər ki, əvvəlki dövrünə müqayisədə zavod çörəyinin çəkisində sadəcə 100 qram artım var. Ətraflı araşdırma üçün üz tutduq rayonun ən böyük çörək istehsal olunan müəssisəsinə. Hal-hazırda biz Quba rayonundakı ən böyük çörək bişirmə sexlərinin birindəyik. Buradan isə bildirildi ki, çörəyin qiymətindəki artım... Müəssisədən o da bildirildi ki, qiymət artımının səbəbi çörəyin çəkisinə görədir. Belə ki, əvvəllər 400 qram olan çörəyin çəkisi 500 qrama qaldırılıb. Artıq bir neçə gündür bu artım? Bir neçə gündür bu ondan. 50 qəpiyə olur. Həmçinin çörək bişirmə sexindən o da bildirildi ki, vətəndaşların müraciəti qeydə alınaraq artıq bu gündən 40 qəpiklik çörək də marketlərə veriləcək və vətəndaşlar həm 50 qəpik, həm də 40 qəpiyə çörək əldə edə biləcəklər. Bu da hal-hazırda bizdə 40 qəpiklik da bişir, 50 qəpiklik də. Cəmaat arasından istəsə ala bilər. Bəs onun qiymətində artım varmı? Qiymət artımı nə qədərdir? 27 aldım, sonra 27.50 oldu, indi 25 satdım. Neçə gündür qalxı? Uca bir həftədir. Araşdırmalarımız zamanı onu da öyrəndik ki, qiymət artımı qonşu rayonlarda da qeydə alınıb. Emin Vaqifoğlu, Əli Hacıyev, Zeynəb Mirzəyeva, Space Xəbər, Quba.